Səsinin eşidilməsinə ehtiyacı olan problemli vətəndaşlar gününüz xeyirli, Amiyyə Şerbanovanın təqdimatında YAD xəbərə baxırsınız. Səhiyyəmizin problemləri bitmir ki, bitmir. Yanlış müalicələr, səhv diaqnozlar və s. Ən əsası isə həkimlərin xəstələrə olan biganə münasibətidir. İndi təqdim edəcəyim sujetdə nə demək istədiyimi anlayacaqsınız. Gəncə şəhər bir sayılı Abbasət xəstəxanasına müraciət edən, huşu özündə olmayan və ən əsası yanında yiyəsi olmayan həkimlərə, tibb bacılarına pul paylayıb, yalvarıb, sən Allah kömək elə deyən olmadığına görə xəstələr yerdə top kimi ora-bura atılır. Hələ üstəlik, həkim huşsuz vəziyyətdə olan xəstənin işgili olub-olmamağı ilə maraqlanır. Görünür, işgili olsa yardım etməyəcək. Xəstənin hansı vəziyyətdə olmasından asılı olmayaraq ona tibbi yardım etmək sizin vəzifə borcunuzdur, əziz həkimlər. Bəs harada qaldı sizin Hipokrat andınız, peşə sevginiz? Amma o qırmızı beşlik var ha, o qırmızı beşliyi görən kimi sevdanız da, andınız da yadınıza düşür. Amma sizi də qınamıram, universitetdə imtihanı keçmək üçün müəllimlərə verdiyiniz pulları kimdənsə çıxarmalısınız ya yox? Bu görüntülər Gəncə şəhəri 1 nömrəli Abbas Səhət xəstəxanasından çəkilib. Vətəndaşın pərişan halda olmasına baxmayaraq yardım edən yoxdur. Videonu çəkən şəxs isə bu cür halın Abbas Səhət xəstəxanasında birinci hal olmadığını deyir. Qaqaş, sən kimin yanına gəlmişdin? Sən kim baxmır bu balinsada? Baxın, kim baxmır bu balinsada? Ay qardaş, kimdir sənə baxmayan? Baxın, Abbasət balinsasıdır. Yerdə böyrür, bir dənə həkim baxmır buna. Xaş eləyirəm, əlini tək! Əlini tək! Mən sizə vətəndaş deyiləm, ha? Eşdirsiniz məni. Baxmalı, sən niyə uzanıb orada xəstə? Həkim sənsən. Mənim hüququm var çəkməyə. Bir boy bir vətəndaşın hüququ var. Qoy Nazim doktor gəlsin bura. Qoy gəlsin Nazim doktor bura. İmenini sizin başınıza ağrıdacağım mən. İmenini sizin ha, sən demirəm, sizin. Sizin başınıza ağrıdacağım. Sizin başınıza. Baxın, Abbas Səhət xəstəxanasıdır, bir nömrəli balinsa. Baxın, xəstə yerdə böyürür, bir dənə adam baxmır. Baxın. Yerdə uzanıb, bir dənə adam baxmır. Baxın. Baxın. Bir adam baxmır. Bax, bir eşək kim yoxdur. Xahiş edirəm, bu balinsa haqqında ikinci səfərdir, bax, tədbir görülür. Nazirlikdən gəldilər, yoxladılar. İndi xəstə uzanıb yerdə, xəstəyə bir adam baxmır. Nə baş həkimi var, nə xəstəsi var. Bir çıxın, baxın da buna. Videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıb. Gəncənin keçmiş icra başçısı illər əvvəl vəzifəsindən uzaqlaşdırılsa da, görünən odur ki, hələ də bəzi gücləri var. Rasim Dəştəmirovu deyirəm. Gülafər adlı xanıma əməyinin qarşılığı olaraq torpaq sahəsi verir. Vətəndaş da orada ev tikdirib ailəsi ilə yaşayır. Üstündən illər keçəndən sonra bir də baxır ki, paho, vaxt ikən verdiyi torpağın qiyməti nə özəmillah, qalxıb Allahın yanına. Həmən gedir, illər əvvəl Gülafər xanımın torpaq üçün ala bilmədiyi sənədi oğlun adına sənədləşdirir və Gülafər xanımın tikdirdiyi evi söktürür. Sizdən çox xahiş edirəm, hörmətli prezidentimiz. Mənim ailə üzvlərimlə birlikdə Azərbaycan Respublikasından vətəndaşlığından imtina edirəm. Məni xarici ölkələrin birində yerləşdirməyinə bizə kömək eləyələ. Çünki bizi Azərbaycan Respublikasının məmurları bu günlərə qoyub. Məmurları bizi dilənçi gününə qoyub. Xahiş edirəm, bizi Azərbaycan Respublikası vətəndaşlığından azad edəsiniz. Gülafər İsmayılovanın vətəninin vətəndaşlığından imtina etməsinə özünə görə haqlı səbəbləri var. Belə ki, Gülafər xanımın illərdə tikib yaşadığı evi söküblər. İsmayılova deyir ki, 10 il Gəncənin keçmiş icra başçısı Rasim Daşdəmirovun evində işlədikdən sonra ona 6 sod torpaq verilir. Lakin üstündən illər keçəndən sonra Rasim Daşdəmirov verdiyi torpağı geri almaq qərarına gəlir. Vətəndaşın evini söktürür, torpağı isə öz oğlunun adına sənədləşdirir. Bizim evimizi Daşdəmirov Rasim
və Azərbaycanın məmurları tərəfindən söküblər. Bu iki dənə körpə ilə küçələrdə qalmışam. Evsiz, eşiksiz, evimizi söküblər. Daşdəmirov Rasim. Evində 10 il məni işlədib, hörmətli prezidentimiz. Ya mənə maaş verməyib, əvəzində 6 sot mənə torpaq verib. Həmin torpaqda mən təsərrüfatla məşğul olub, 98-ci ildən bəri çıxdığım evdə yaşamışam. Amma keçən ilin yanvar ayının 25-də Rasim Daşdəmirovun dəstəsi belə deyək ki, Azərbaycanda həqiqətən də quldurluqla məşğul olurlar, xalqın evlərini yıxmaqla, xalqın başına oyun açmaqla. Bugünkü gündə Azərbaycan Respublikasında bir dənə mənəm deyən insan yoxdur ki, bizə bir dəstək olsun, bizə kömək olsun. Bu qucağımda oturan bu iki dənə gələcəyin əsgərləri, hamısı tüfəkli həyat yaşayırıq. İkinci ildir Rasim Daşdəmirov Novxanı bələdiyyəsi ilə göyə ki, mənim yaşadığım evə sənəd alıb. O sənədi mən də hökumətimizdən istəyirdim, mən də gedib gəlirdim. Mənə sənəd heç kim vermədi, oradan su xətti keçir. Su xətti keçir deyənə ona nə yaxşı sənəd verdilər, amma bu ailəni fikirləşən olmadı. Rasim Daşdəmirov Gəncənin icra başçısı olanda bütün torpaqları alıb zəbt edib Novxanı kəndində. Bugünkü gündəki mənim kimi yetim yesiri, ailə başçısı olmayanları, evlərini dağıdıb, əgər mən onun həyətini zəbt eləmişimsə, niyə bir başqasının həyətinə zəbt eləyib ev tikə bilmirəm? O torpaq su idarəsinin balansı idi. Heç Rasimin də torpağı deyildi. Rasim öz oğlunun adından sənəd düzəltib, sənəd çıxardım, mənim evimi dağıdıb oradan. Sonda onu da xatırladaq ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırdır. Qarabağ döyüşü zamanı başından güllə yarası alan, birinci qrup əlil olan Leyla Sayadova 4 uşaqla evsiz qalıb. Məskunlaşdıqları Binəqədi rayonu təcili tibbi yardım binası söküləndən sonra onlara nə ev verilir, nə də ki, kirayə evlə təmin edilirlər. Leyla xanım 4 uşaqla həyətdə çadır qurub yaşayır. Maraqlısı odur ki, Binəqədinin polis rəisi Namiq İsmayılov Leyla xanım binanı tərk etsin deyə ona müəyyən sözlər verir. Tuta bilməyəcək sözlər, lakin İsmayıl müəllimin unutduğu bir şey var. Verib tuta bilməyəcəyin sözlər bir ailənin xəyallarını, arzularını puç edir. Binəqədinin rəisi Namiq İsmayılov bizi çağırdı yanına. Mənə dedi ki, kişi kimi sənə söz verirəm ki, qızım, hətta mənə dedi ki, qızım Leyla, sənə kvartıra yığacam 2 aylıq, 2 aydan sonra xoca səndən. 2 sot torpaq, 2 otaqlı evdə tikib verəcək. Yəqin eşitmişsiniz, belə bir söz var. Kişinin verdiyi söz möhürlü sənəddən daha hökmlüdür. Ancaq indi verilən sözlər insanda tərəddüdlər yaradır. Başından güllə yarası almış birinci qrup əlil olan Leyla Sayadovaya da Binəqədi rayonunun polis rəisi Namiq İsmayılov söz vermişdi. Söz vermişdi ki, məskunlaşdığı təcili tibbi yardım binası söküləndə Leyla xanıma ailəsi ilə yaşamağa 2 sot torpaq verəcək. Amma bəzən quru söz vermək bəs etmir, verilən sözü tutmaq da lazımdır. Biz yaşamışıq Binəqədi rayonu 9-cu mikrorayon Həmzə Babaşovda, yataqxanada, sporu binasında. Demək olar ki, 2018-in yanvar ayının 17-sində orada köçürmə başlayanda Binəqədinin rəisi Namiq İsmayılov bizi çağırdı yanına. Mənə dedi ki, kişi kimi sənə söz verirəm ki, qızım, hətta mənə dedi ki, qızım Leyla, sənə kvartıra yığacam 2 aylıq, 2 aydan sonra xoca səndən 2 sot torpaq, 2 otaqlı evdə tikib verəcək. Nə kvartıranın pulunu verir, heç? Nə kiranın pulunu verdilər, nə dedikləri sözə əməl elədilər. Biz aprel ayının axırından çöl şəraitində yaşayırıq. 4 dənə balamla, uşağımın biri hepatit C-dir, ağır xəstədir. Özüm birinci qrup əliləm, güllə yarası almışam. Namiq müəllim, sənə çox ayıb olsun. Mən istəmirəm ki, bizim belə polis işçilərimiz olsun. O kişi Binəqədinin rəisi Namiq İsmayılov 13 sentyabrda öz qüvvəsini tökdü. Deməli, 6-cı mikrorayonda biz binanın qabağında palatka qurmuşduq, əlacımız ona qalmışdı. Yəni, dövlətimizdən kömək olmadan belə
dövlət bizə kömək eləmədiyinə görə, yəni cəmaatın sayəsində, millətin, yaxşı insanların sayəsində biz bir dənə palatka qurduq binanın arasında. Qoyma çıxar yuxarı. 13 gün idi, 15 gün qaldıq o palatkanın içində. Yəni kim yemək pişirirdi, uşaqlarımın paltarını yumaq, çimizdirmək, belə Allah köməkləri olsun. Namiq İsmailov öz deməli həmkarların tökdü ora mabinlərin. Bəlkə də var idisə bir 50-60 dənə sistem işçisi var idi orada. Elə bil ki, mən təsəvvürünüzə gətirin ki, yəni qoy Azərbaycan milləti eşitsin ki, yəni Azərbaycan xalqı eşitsin ki, Azərbaycanda qanun qayda yoxdur. Mən özüm güllə yara salmışam, qəlpə yara salmışam, veteranam. 92-ci ildə Qarabağda zədə almışam. Mən Sayadova Leylə Asif qızı. Ona baxmayaraq, dövlətin mənə yer durmadı, bizi çölə atdı. Mən 4 dənə uşaqla birinci qrup əlil, gözdən əlilən, başımın yarısı kaprondur. Ona baxmayaraq, Binəqədin rəisi Namiq İsmailov mənim üstümə 50-60 dənə qoşun töhmüşdür. Sonda onu da xatırladaq ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəf mövqeyini işıqlandırmağa hazırdır. Bugünlük bu qədər. Əgər siz də səsinizin eşidilməsini istəyirsinizsə, bizə yazın və ya öz videolarınızı bizə göndərin. Heç şübhəsiz ki, sizin də səsinizi eşidən tapılar.